Mübariz İbrahimov geyri-bərabər döyüşdə 5 düşməni məhv edərək 3-ünü yaralayaraq şəhid olmuşdur. Mübariz yaxşı bilirdi ki o döyüşdən o sağ-salamat çıxa bilməyəcək. Ancaq vətən sevgisi, torpaq sevgisi Onda olan vətənpərverlik ruhu onu şairlik zirvəsinə ucaltdı. Canım atam və ana, məndən sağa darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bulbul doğ idi. Vətənin dar çölündə artıq ürəyim döyünür. Allah xatirə bunu etməliyəm. Ən azından ürəyim səndə çəbər. Şəhid oluna daq bu şərəfsizlər üzərinə gələcəyim. Şəhid olsam ağlamayın. Əksinə sevin ki, mərtəbəyə yüksəldim. Allah ibadətlərinizi dəyərinə gətirib. Çoxlu sədaqə verin. Şəhid énəs olaraq bunu etməliyəm. Allah böyükdür. Vətən sağ olsun. Oğlumuz mübariz, haqqınızı hal edin. dinlədiyiniz cümlələr adını tariximizin səhifələrinə qızıl hərflərlə yazdırmağı bacaran, şəhidə sərvestən çatmasına 10 il ötən və hər birimizin sevirək tanıdığı qəhrəmanımız mübariz İbrahimovun sumehdə bu keçmişləridir. 1988-ci il fevralın 7-sində Bilasov rayonunun Ələbat kəndində anadan olan mübariz İbrahimov 1994-cü il şəhid olmuş Adına, Əli adına Əliyabat kənd orta məktəbinə daxil olmuşdur. 2005-ci ildə orta təhsilinə başa vurub tərbiq xidmətə çağırılmışdır. Tərbiq xidmətini daxili qoşunların ən salih hərbi hissəsinin xüsusi təyinatlı bölümündə keçirib. Hərbi xidmətini 2007-ci ildə çalışqübəsinə başa vurub. Bir müddət Intersecurity MMC-də müntəzəm işlədi işlədikdən sonra 2009-cu il avqust ayında yenidən gizə rütbəsində hərbi xidmətə başlayaq. Bir müddət sonra öz arzusu ilə cəfə bölgəsindəki hərbi hissələrin birində xidmət görməyə məcbur oldu. 18 iyun 2010-cu il tarixində gecə saat 20:30-duradələrində vizir mübariz İbrahimov təkbaşına iki ordu arasındakı 1 kilometrlik minanalanmış sahəni keçir. Ermənistan silahlı qüvvələrinin çoxsayt əskər və zabitini gözlənilmədə birinci həmlədə məhv edir. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək beş sadımlarla təpədəkdirişir. Düşməni ağır itkilərə məruz qoyur, onların zəif cünahlarını üzə çıxarır. Azərbaycan döyüşçüsü Səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olur. Bütün bu gündəliyi təkbaşına görən milli qəhrəmanımız mübariz İbrahimov şahadətinin 10-cu ilində dərin hörmət və ehtiramla yad edirik.